Biz kabalağım. Sen boş kağıdın. Sağ ol. Bak, kakalarımızla. Roman Usta sen hoş geldin. Sağ ol kardeşim. Allah sağ ol. Allah sizi var olsun. Tamam. Hasan balağını atarsan, yapsan. Yaxşı var. Allah həmişə gülər üzlə etsin. Allah həmişə qolunuza qüvvət versin. Siz hoş gəlibsiniz. Bu gün də bir gözəl tema ilə işləyəcəyik. Tamam, Risko baba. Tamam. Sən getmək istəyirdin, amma qaqalarını gördün. Dedim, yox, problemə çəkilsin. Sağ ol, sağ ol. Oğlum, kömək edeyim. Yəni, yaxşı şirin çıxsın çalqıları. Həcanla başına. Yəni, hazırıq da. Bələ. Ya Allahın adı. Buyur, Risko, söz səndə. Thank you.
Həsən bala, bax, bu Həsən balanın tarixi, sən oruçlu qadınam. Tutduğun oruç bütün hamımızın köməyində olsun, bütün xalqımızın köməyində olsun. Elvana məkrənin köməyində olsun. Miska bala, sən qadan alaram, öpürəm, öpürəm səni. Sağ ol, Miska bala. Sağ olun. Usta, qadan alaram, sağ ol. Hər şey gözəl. Hər şey gözəldir, hər şey əladır, Allah sizləri var eləsin. Bəli. Yəni Elvana məktəbi yenə deyirəm, budur. Biraz səhvlərimiz olur da mən indi. İndi bilsən məni. Elə şey yoxdur. Sadəcə olaraq, yəni o orada bir balaca terminlərdə ola bilsin. Məsələ olar, amma hər şey də qəşəkdir, gözəldir. Bu hardasa bizim bir 8-9-umuzdur. 5-ci dərs. 5-ci dərs. Bəli, 5-ci dərsə belə ifad. Həsən, səndə bir 8-9 olar, amma yoxsa bir 10. Bəli, 10-cu dərs. Hə, 10-cu dərs olar, bəli. Yəni, Eləniz mənim yaşayış yeri Gəncə şəhəri, iş yerimizdən yoxsa Mədəniyyət sarayının qapısı xalqımın balalarının üzünə çıxdı. Bəli, 5 dərsə Roman Ustanın belə çalğısı, 10 dərsə də Həsən qardaşımızın belə çalışsın. Allah hamıya var eləsin. Biz hazırıq, qəbul edək. Nəyi biliriksə, tələbələrlə bölüşək. Mən yenə deyirəm. Yəni, bura gələn tələbə heç vaxt nacuman getməyibdir. Nəyi bilmişiksə, tələbələrlə bölüşmüş. Öpürəm sizlər. Sağ olun, Allah var eləsin. Keçirə bilərsən.